O gənc müğənnilər var ha. Səmimi etiraf edirəm ki, bəzən özləri söyləyirlər ki, gəl bunu edək, bütün saytlar məndən yazsın, axşam gedək kabinetlərdə daha çox pul qazanaq. Kabinetlərdə. Ona görə də, ona görə onların ömrü çox olmayacaq. Onlar zaten çox getməyəcək inşallah. Yəni sənətkarlarımız gəlməkdə davam eləyir. Yaxşı sənətkar. Babayaqlar adlarını çəkdiniz. Mirələm, Babək, Ehtiram. Cavan oğlanlar da, hamısı siz də elə maşallah. Sənətkarlardır. İmkan verməyəcəyik ki, yəni o bayağı musiqi ilə bu millətin mənəviyyatı, nə bilim, o zövqün körləməyə doğru aparsınlar. Buna imkan verilməyəcək qətiyyən. O kabinetlər mahnıları ki var ya, deyir sizə, bax, ən gözəl sözü. Halal olsun ki, bax, bu şeyləri siz deyirsiniz, deyin. Kabinet mahnıları heç vaxt səhniyə yaxın gələ bilməzlər, böyük səhnələrə.